Çırağanlar, sizi salamlayırıq. Azərbaycan çempionatında misli Premier Ligasında 31-ci tur və Qarabağ öz meydanında zirəni qəbul edir. Növbəti çempionluğa doğru gedən Qarabağ bugün zirə ilə qarşılaşacaq. 16 dərəcə isti var hazırda, hava çox yaxşıdır Bakıda. Bugün artıq turun ikinci qarşılaşmasını izləyəcəyik. İlk oyun Şamaxıda keçirildi. Premier Ligada qalmaq uğrunda mübarizə aparan Şamaxı kəpəzi qəbul etdi və əmin oyun bir-bir hesabı ilə eç-eçə başa çatdı. Belə ilk də başladı və Coşun Dünyevin irəliyə doğru ilk ötürməsi sağcına hap. İrəliyə doğru ötürmə, Musa Qurbalı, Musa'nın ötürməsi, qapıya doğru zərbə və Mehdi Cənnətov. Abdullah Zubir, yenə Yankovic, Zubir topladı, Zubir gəl meydançasında, Zubirin zərbəsi amma top zirənin futbolçusuna dəyərək meydandan çıxır. Musa Qurbalı, Musa çöndü, sol ayalı qapıya zərbə və Cənnətov. Leandro Andrade sağcına verdi topu. Vešević, Vešević topa nəzarət edir. Vešević'in zərbəsi dəqiq deyil. Top qapının xeyli üstündən keçir. Marko Vešević. İçdən zərbə qısa ötürməli. Yenə də top oyuna daxil etdilər. Yankovic növbəti ötürmə qapı qarşısına. Başla Bəhlulun zərbəsi. Yankovic sürətli irəliyir. Yankovic Coşunova çatman cəhd göstərir. Yankovic hələ də topu aparır. Yankovic cərbə edəcəsə daxil olur və penalti. Və penalti oyunun 50-ci dəqiqəsində Yankovic'in bu reydi. Yaxın planda da aydın şəkildə görünəcək. Olacaq. Bəli, penalti ləğv olunur. Penalti ləğv olunur. Qayda pozuntusunu qeydə alır oyunun baş hakimi və cərimə zərbəsini Qarabağ futbolçuları yerinə yetirəcəklər. Yankovic'in yerlə zərbəsi və gol! Yankovic bu qolu ilə sanki sübut etməyə çalışır ki, penalti mi vermədiniz, amma mən cərimə zərbəsi ilə topu qapıdan keçirəcəm. Marko Yankovic hesab açır 54-cü dəqiqə 1-0 Qarabağ öndədir. Cərimə zərbəsi dəqiq yerdə yetirdi Yankovic və ona qarşı bir qədər əvvəl Kobolova görə qayda pozuntusu təyin olmuşdu. Əvvəlcə penalti, lakin hakim epizoda baxdıqdan sonra qərarını dəyişdi. Canlı səhətin arasından deyəsən top keçib getdi və Cənnətov da burada heç edə bilmir. Topa nəzarət edir Andrade. Vešević oynayır. Qapı qarşısında yerlə ötürmə. Şeydayev, Şeydayev və son anda müdafiəçi qaytarır. Növbəti zərbə və gol! Ramil Şeydayevin qolu 59-cu dəqiqə. Şeydayev mövsümdə 18-ci qolunu vurur. Qarabağ hesabı 2-0 edir və Rəşad Sadıqov da artıq gödəkcəsini soyundu. Qarabağın ikinci qolundan sonra Ramil Şeydayev bu mövsüm 18-ci qolunu vurdu və Joelan Spikers-i geridə qoyur. Komanda yoldaşı Musa Qurbanlıya yaxınlaşır. Baxaq təkrara, əvvəlcə çanta kəs zərbəni dəf edir, ancaq ikinci zərbədən sonra artıq heç kim bu topu qaytara bilmədi. Zubir yenidən topladı. Zubir gəl meydançası ötürür topu. Cəfər Quliyev qapı qarşısında yerlə ötürmə. Qapıya doğru zərbə olacağımı. İndi Vešević'in zərbəsi və son anda Qismət Aliyev topu meydandan çıxarır. Vešević ötürdü topu qapı qarşısına. Mehdi Cənnətov yumruğu ilə uzaqlaşdırır. Cəfər Quliyevin zərbəsi Rəhim Sadığı. Kevin Medina və son anda Eldar Quliyev yenidən Kulaça qaytardı. Kulaça ötürməsi gəl meydançası. Keytan zərbəsi və gol! Amidu Keita komandasını ümidləndirir. Amidu Keita 62-ci dəqiqə və zirə hesab fərqini azaldır. Rəhim yaxşı keçdi orada. Rəhim sürət yığır. Rəhim qapçıya təpədə çıxa bilər. Kulaç qapıya zərbə olacaqmı? Kulaç və Lul topu çıxara bilmir və gol! Zirədən ardıcı 2 gol. Bu dəfə Kulaç topu qapıdan keçirir və hesab bərabərləşir. Andrade ötürü topu cərimə meydançasında. Başlı qapıya zərbə və Musa Qurbanlıya vurdu. Topu qapçı tutur. Bəli, bu da final fiti. Qarabağ zirə maçı 2-2 hesablı bərabərliyi ilə yekunlaşır. 2-0 öndə idi Qarabağ, ancaq zirə 2 gol vura bildi və bu maçda məğlubiyyətdən xilas oldu zirə komandası.